Samux şəhərinin içməli su anbarının içməli su verdikləri ağ suyun şılanqı. Partiv günlərlə yola axır, baxan yoxdur. Sonra da deyirlər, dövlətin büdcəsi boşaldı, dövlətin pulu yoxdur. Bax, düzəltdikləri budur. Yidilər, talan elədilər hamısını qəşək çənəsi. 5 manatlıq şey 2 manatla əvəz elədilər, axırı da bu. Bel olmalı idi. Gəlin, çimin, gəlin, gəlin. Suya düşəcəklər bu dəqiqə. Amma bunu zahmata vermir, ax, xor təyəqini islatdın. Bu zahmata vermirlər ki, bunu zahmat işləsin. Ay, suya girmə. Anan öldürəcək. Mən də istatdı, sənin yüzünə nəhlə, uşaq olmuş yüzünə. Belə. Ördək balası yönətimirlər. Amma bunun qramı zahmata levi geçsə, dünyanı dağıdarlar. Nə bak, günlərlə belə zənə zaxır. Belə. Bu da bizim dövlətimiz.